Mən Hüseynova Diləfruz Nuru qızı. Qarabağ döyüşlərində siz neçə il iştirak elədiniz? Demək, 9-dan yığıldıq. 90, 91 ta 95'e qədər. 95'e qədər mən orada oldum, əskər oldum. Bu ordunun qurucusu 5 dənə kişi xeyla vardı. 6-cısı mən olmuşam. 6-cı qadın olub mən olmuşam. Avtomatımız da yox idi. 3 avtomatla gedib 5 avtomat gətirmişik. 5-i ilə gedib 15'i gətirmişik. Bax, ordunu belə qurmuşuq. Elol və Əlbəyaxa döyüşə girmişik. Əlbəyaxa. Savaşmışıq. Nə var 2 avtomat artıq götürək. Döyüşə gedəndə biz döyüşə yox. Biz boya yox, toya gedirdik elə bil. Biz oynaya gedirdik, gülə gedirdik. 92-ci ilin mart ayının 13'ü idi. Mirzəyev gecə bizi çağırdı. Gecə saat 3'də dolardı belə. Yığıldıq hamımız. Siz həmin vaxtı hərbi hissədə idiniz də? Mən 89'da yığılmışıq biz. Elə gecə gündüz orada qaldınız? 89'da yığılmışıq. Bizim mövqeyimiz vardı, bizim çaslımız vardı. Bizi gecəykən çağırdı, orada bizə məsləhət elədi ki, biz sabahların qazanç əməliyyatına gedəcəyik. Çünki bizdən əsir götürülmüşdü, onları biz, məqsədimiz oydu ki, ermənidən əsir götürək, həm də ki, torpaqlarımızı gəlib oturmuşdular bizdən üzbəüz. Onları alaq, bir-iki əsir götürək, əsirlərimizi dəyişək. Gecə elə bizlə məsləhətləşdi, hərə öz mövqeyin, hazırlığını gördü. Mart ayının 4'ü səhər saat, elə bir dumanlı günüdür. Çıxdıq. Mənə da rəhmətdə oxuyuram, bilmirəm, indi sağdır, yaşayır, yaşamır. Polkovnik Kamil dayı vardı. Onun oğlu Namiq, bir də Vladik adında bir dənə ekipaj. Bana medisinski tiqaş gətirmişdilər. İçində hər bir əməliyyatı vardı, hazır. Elə əməliyyatlara girəndə gedirdim onunla. Getdik, səhər saat elə bir ki, gecə hərə öz yerini tutdu. Mən də səhər saat, nə bilim, deyəsəm 10'udumu, 9'udumu, belə mən çıxdım tiqaşına. Çıxdıq, getdik, bir çay gedir yolun. Elə bir ki, o hansı ki, Qazancı kəndinə əməliyyata gedirik, orada bir çay gedir. Çayı keçəndə bu uşaqlar gördüm, bir-birinə danışırlar. Gördüm, bunlar çox bir-birinə danışır. Dedim, nə danışırsınız? Dedi ki, heç nə. Demək, bunlar deyilmiş ki, o çayda bunu xarab eləyək, bu geciksin, getməsin ora. Ki, bunu gedib yaralanacaq da, bu biz Əlbəyaxa döyüşə gedirik. Açıq döyüşə gedirik. Rəhmətli komandir də deyib ki, çox qabağa apar bir həkimi. Dalda post qurun. Orada yaralını yanına gətirin. Mən duraram mı orada yaralını mənim yanıma gətirərlər? Uşaq hamısı məni görəndə ürəklənirdi ki, həkim yanımızdadır, yaralansaq qoymayacaq ölək. O qədər ağırdı mənim üçün bunlar danışmaq. Çox ağırdı. Neysə, getdik. Getdik o çaydan keçəndə tiqaş düz suyun ortasında yatdı. Dedim, Vladik, bu keçməlidir buradan, mən gecikirəm. Dedi ki, bəs doktor xanım, biz xarab oldu da, bunun ustası lazımdır. Dedim, eybi yox. Düşdüm tiqaşın qabağından, atlandım çayın otayla. Demək, getdik, girdik döyüşə, Namiq də, mən də girdik döyüşə. Təsəvvür elə ki, ağaçlardan belə asmışdılar, qranat asmışdılar ermənilər. Orada nəysə Əlbəyaxa döyüşdük. Orada bir neçə yaralım oldu. İlk yaralım Səməd oldu. Siz döyüş vaxtı siz arkada dururdunuz, gözləyirdiniz. Heç vaxt arkada durmamışam. Necə? Framoy döyüşə girmişəm. Siz də avtomatla döyüşürsünüz. Bax, üstümdə pistoletim də olub, tapança olub. Kim də yaralandı, hamısının avtomatını mən qeydə almışam, geri göndərmişəm. Əl atdım, biri yaralanmışdı, götürdüm, məni vuran Negerdən üz-üzə gəldim. Keçdim ağacın dalından, Negerdən ətər, 35 kilo ağırlığında bronjilet giyib əyninə. Burnunda sırğa, qulağında sırğa, belə halqalar var. Nə qədər nişan aldım, ata bilmədim, əllərim əsdi ağacın dalından. Çünki böyle vahiməli bir şey. Mən elə zaten o negerləri görəndə vahimələnirdim həmişə. İndi bu da dəhşət idi.
Nəysə keçdi o üzə o qazancıya girmişik meşədəyik, döyüşürük, əlbəyaxa döyüş gedir. Atan atır, atmayan döyüşür. Orada o taydan bir neçə yaralı yola saldım. O taydan gördüm ki, uşaqlar oradan rəhmətli Azərbaycan milli qəhrəmanı Əl Abbas, bir neçə uşaq oradan səslənirlər. Bax, İreyin özü, İrey də orada olub, kəşfiyyatlı edirik. Onda mən bir 50 kişi vardı, yaşlımız oydu. İçimizdə yaşlı oydu. Elə bir ki, 41 müharibəsini görmüş adamdı. Qılçasının birini 41-də nemislər vurmuşdu. Elə bu bizə qoşuldu, getdi. Dedim 50 kişi, o təpiyə çıxma, ora çıxırsa mən çıxacam, məni vuracaqlar. Çünki mən hədəfdəyim. 50 kişi getdi durmuş təpiyə. Elə təpiyə çıxan kimi əlinin o sağ qılçasından vurdular. Arxa tərəfində Xıdırır rotasının komandiri uzanıb. Elbrus müəllim. İrəlilədim, süründüm, əlinin avtomatını götürdüm, dedim Elbrus, avtomatı belə atdım, dedim Elbrus, avtomatı təhvil ver. Qalxdım, əlini çəkdim, iynə vurdum, ağrısı şoka düşüb ölməsə də yaşlı adamdır. Qəşək yarasını zaten sarıdım, elə əlini qalxdım ki, deyəm, uşaqları 50 kişini geri götürün sanistrukturlara. Belə qalxan, güllə gəldi buradan. Qolumu da belə eləyib, rəmini qaldırmışam, belə sarmışam kişini, 50 kişini. Rəminim qalxıb burada durub. Rəminin üstündən biri keçdi. Biri keçən dalbadal, qaldım ayaq üstə, yıxıla bilmədim, taraz durmuşam. Dalbadal, avtomat, snayperin gülləsi ilə. Snayper. Bu belə qalmışam, o da top-top döşür. Axır döndüm belə gücün. Nəfəs gəlmir, ciyar dağılıb içərdə, dalaq. Belə döndüm, dedim Elbrus, avtomata təhvil verərsən, avtomata baxayım. Belə çönəndə kürəyimdən də yenə biri dəydi, o arxa kürəyimdən dəyən, mən apardı çırpdı ağaca. Ağaca dəyən, ondan sonra hoşumu itirmişəm. Bundan sonrası... Neçənci güllə idi? 8-ci güllə dəydi. Bizdə o vaxt silah yoxdur. Biz nəyə möhtacıdıq? Orasını Kalaşnikov avtomatlarla möhtac, o da çomaq. Şey olmadı, patron olmadı, tulla geçsin. Heç olmasa dava dərmanı verirdilərmi yetərincə, yoxsa... Çoxunu özüm pulla alırdım. O bana verilən pul var ha, 2-5 qəpik yapar uşaqlarına ver, dolansın. Mən onu vermirdim uşaqlara. Gedirdim dərmana verirdim, gedirdim sarğıya verirdim. Onda dərman qıtlığı idi. Dərman da qıtıdı, sarğı da qıtıdı. Ondan sonra adicə belə gülləni belə öz pulumuzla, o pulya yoxdur, onu belə öz pulumuzla alırdıq. Bir dənəsinə neçə qəpik pul verirdik? 90 qəpik mi, yoxsa 1 manat mı pul verirdik? 8-ci güllə kürəyimlə dəyib. O da gedib qalıb onurğanın arasında, sinirin arasında. İndi onu çıxartmaq mümkün deyil. Onu çox yerlərə apardılar məni, mümkün deyil çıxartmaq. Çıxartsaq iflic olacaq, qoyun qalsın. İndi hal-hazırda o güllə mənim kürəyimdə durur. Tez-tez zəhərlənmə verir. O sistem zat köçürülür, özümə gücün gəlirəm. Ona görə də başımda bu saatda problem var. O beyin sirkələnməsindən çox əziyyət çəkirəm. Ona görə gözlərim zəifləyib, yaddaşım bitir. Mən canımı vətənimin qeyrətdə olanlarına qurban eləmişəm. Yenə də hazıram qurban eləməyə. Yenə də vətənimə o qanımı keçiləmişəm. Yenə istəyirəm qanımı çiləyəm o vətənimə. Bilsəm ki, erməni məni alıb o torpağı verəcək, bu saat özümə ayaq-yalın gedərəm, deyərəm, ala, mən gəlmişəm, torpağı ver. Mən bunu eləyərəm. Çünki mən vətənpərvərəm. Siz bu döyüş vaxtı ilk tip yardım neyin edirdiniz? O haqda danışın, zəhmət olmasın. Mən öz sahəmin tibb xidmət rəhisi idim. Məndən başqa orada həkim yox idi. Mən gedirdim, narkotik götürürdüm. O şoka düşüb ölməsin deyin yaralı. Birdən sümük qırılırdı. O sümüyə mütləq o narkotik vurulmalı idi ki, o sümüyün ağrısını o hiss eləməsin. Doktorların əlinə çatınca. Mən gedib axtı yazırdım, götürürdüm, onların tubiklərini qaytarıb təhvil verirdim. Ki, neçə yaralım olub, bax, hamısı siyahı ilə, qeydiyyatına. Aparıb verirdim, təzədən götürürdüm. Döyüşə girəndə mütləq bizdə o olurdu. Yaralanan kimi çəki elə yerində. Tabii mən gözləyim yaralını, kimsə mənim yanıma gətirsin, söhbəti yoxdur. Mən prama döyüşə girmişəm.
Hemen yerində narkotiki vururdum. Orada müəyyən iğnələr vardı, onları vururdum, sarıyırdım, tez qanını kəsirdim, sarıyırdım. Elə olub ki, iliyin içinə dolub güllə. Mən onu qurumasın deyin, damar, trambovka eləmişəm, çəkif tikmişəm elə həmən olduğu yerdə. Çəkif dərin ağza tikmişəm ki, axmasın, ilik axmasın. Bəlkə bunun şansı var elə həyata qayıtmağa, bir yeriməyə. Elə yardım eləyirdim, sonra verirdim öz san instruktorlarıma, qaytarırdılar geri. Gətirib xəstəxanaya verib bir də qayıdırdılar. Məsələn, elə yer olub ki, girmişəm, 12 yaralını birdən götürüb traktorla çıxartmışıq. Heç mümkün olmayıb ki, maşın ora girsin, skora girsin. Traktora yükləmişəm, lapetlə çıxartmışam. Elə olub, buradan güllə dəyib, əlimi salıb qanı çıxartmışam ki, boğulub ölməsin. Buradan deşib, soska qoymuşam, uşaq əmziyi qoymuşam ki, oradan nəfəs alsın. Elə olmuşam, nələr görmüşəm oldu. Elə olanlar olub ki, deyib, bacı məni qoyum ölsün, öləm nişanlım var. Bacı mən evin tək oğluyam, 3 bacım var. Onların hər birisinin sözü bu saatda mənim ürəyimdə bir xatirədir. Elə bil ki, hər belə danışıq olanda, elə bil ürəyimdən bir parça kəsib atırlar çölə. Elə, bax, ona görə də ürəyim xəstədir, ürəyim xəstədir. Müharibə deyilən şey asan bir şey deyil. Temboli, elə bir ki, əskərə bir yaxın olasan, bacı kimi olasan, ana olasan, məsləhət yeri olasan. Hamısı gəlirdi. Rəhmətlik Şirin Mirzəyev deyirdi ki, xanım, həmişə otur uşaqların içində çörək. Heç vaxt uşaqlardan yayınma ki, uşaqlar səni tanısınlar. Bizdən onlar gedib elə bir yerə düşərsən, səni tanımazlar, səni tutarlar. Həmişə əskərin içində olmuşam. Həmişə 500-600 əskərin ortasında oturmuşam ki, hamı məni tanısın. Onlara hamısını nişanə qoymuşam ki, mən görəndə tanıyım ki, bu bizim əskərimizdir. Mərzilidə erməninin tankı yuxarıdan yeni üstümüzə, orada Novruzludan Loğman vardı. Bir neçə adam vardı, onların hamısının adı yadımda qalmıyor. Loğmanın adı yadımda qaldı. Çünki Loğmanın maşında vardı. 30 dənə, 35 dənə Loğmana güllə vurmuşdular. Onun, mən getdim, orada 13-dür, 14-dür şəhidimiz vardı. Onları yığdım skoriya, şoferim də Azərdir, tapıb soruşa bilərsiniz. İndi Bakıda haradasa taksi şofer işləyir. O da başından yaralanmışdı. Demək, mən onları yığdım skoriya, gördüm aşağıdan da erməninin tankının biri gəlir. Bizi aradayıq. Biri yuxarıdan gəlir, biri aşağıdan. Arada qalmışıq. Azər də uşaqdır. Dedim, Azər, maşınım deyək, dedi, bəs görmüşsən, aşağıdan da gəlir erməninin tankı. Bizdə çıxacaq yerimiz yoxdur. Dedim, unutmamısan kəndi. Ortadan məktəbin qabağından çıxacaq. Otur maşına. Maşını baxdım ki, qırmızı bağlayıblar tanka. Sən inanırsanmı ki, mən öz binti çıxartdım, sarğı bintin. O şəhidlərin qanına buladım, astım antinadan ki, elə bilsinlər biz də bunlardanıq. Getdik, məktəbin qabağından keçəndə gördüm ot tayasının altından BMP fuşqasını bizə tərəf düşdü. Gördüm, Azər uşaqdır da, nə? Dedim, Azər, yenişi, orada da bir geniş var. Genişdən yuxarı, bir də dik qalxırsın. Dedim, Azər, yenişi, diki qalxanda maşını oynada sür. Çünki BMP arxamızdadır. Dedi, görürüm. Mən demədim ki, sən heç pənməyəsən. Dedim, sür. Asta dedim, sür. Onlar görürlər, qırmızıdır. Bunlar elə bilir ki, bizim bu maşın bunlara gəlir. O qədər getdik, ot tayasının yanından aşağı yiyindik. 13-14-də şəhid götürmüşəm maşında, qan süzür maşından. Diki qalxanda dedim, Azər, qaç. BMP gəlir dalımızca, qaç. Çıxdı ot tayasının altından, yeri də arxamızca. Urusdur. BMP bizi Novruzluya qədər qovdu. Tənəhli getdik, Novruzluya orada bir yamı vardı. Yamanı keçəndən sonra gəlmədi. Dalımızdan qayıtdı. Bax, biz heyl olmuşuq, ay oğul. Amma mənim paltarımı baş altımdan oğurlayan, hospitalda məni bir prostiniya bükülü qoyan, paltarımı oğurlayan, başımın altında o toyuğa verib, bulyon qaynadıb tökür o həkimlər, o medsestralar mənim ağzıma ki, ölməsin. O pulu mənim baş altımdan oğurlayıb gedən adamın. Bax, indi mən görürsən, kirada qalıram. Amma həmən adam bu saatlarım 2 otaqlı evdə veriblər. Oğurlayıb mənim paltarımı geyinib, ona bu saat 2 otaqlı evdə veriblər. Onun yaxası doldu medalla. Bax, bunun arası baxırsan, medallar yaxasına düzüb.
Özü də özün çəkib apara bilmir. Mənə o 92-ci ilin mart ayının 4-də qulluq eləyəndə adam axsiya-axsiya evlərindən gəlmişdi mənim yanıma. Anadan gəlmə şikəstidir. İndi deyir mənə Fərrux dağında ağac yumalanıb belimə dəyib, mən şikəst olmuşam. İndi mən Qarabağ əlliyəm. Onlar elə deyəndə mən küsürəm oğul, küsürəm. Niyə küsməyim də mənim haqqımı sən mənimsəyirsən? Sən mənə qulluq eləmirdin hospitalda. Mənim paltarım məni bir plastiniyaya möhtəş qoyub, bükülü plastiniyaya qoyub. Bunu hansı Azərbaycanın qanı olan, Azərbaycan qanı, qeyrətli qanı olan adam eləyər? Mən istəyirəm bunlar gələcək nəsilimi allatmasınlar. Amma mən bu günlərim kirada yaşayıram. Amma mən heç təsimi də çıxartmıram. Çünki halal xoş olsun. Vətənimin qeyrətli oğlanlarının nə qədər əziyyət çəkmişəm. Onların üstündə mənim haqqım yoxdur, onların haqqı var bizim üstümüzdə. Bir dəfə dedilər, bəs Şuşaya gedirik. Rəhmətli Mirzəyev dedi ki, o quraşdırdığınız o BMP-ni gətirin. Gətdilər, geyindi mənim bayovoy geyindi dedi. Avtomatı saldı boynuma, oturdum BMP-nin üstündə. Getdi Şahbulağın altına çatanda orada sarı sirenlər bitirdi. Sarı rəhdə sirenlər bitirdi. Ondan bir çələng ördüdü taxtlı saçıma. Belə. Dedi, qoy oğlanlar baxsın. Bəlkə bu qadının arxasınca gələrlər o piştaxtanın arxasından. Şəhərin bu başından girdi BMP. O bir başından çıxanda qayıtdım, belə dala baxdım ki, maşallah olsun. Çox belə böyük bir əskər yığışıb. Ordu. Bütün oğlanlar hamısı atıb hər şeyi, çıxıb düzülüb, yaxarda başardı. Rəhmətlik deyir, getdik, kompleksdə qaldıq. Yuxarıda idman zalı vardı kompleks. Orada da bir gün qaldıq. Dedi, elə bunu istəyirdim. Allah ona rəhmət eləsin. O bizə ata olub. O bizə qardaş olub. O bizə, nə bilmək, Allah onun yeri, məkanın cənnət eləsin.